Bugün Laçın şəhəri günüdür. Azad torpaqlarda bayram tədbirləri ITV Xəbərdə. Pakistanda silahlı şəxslərin nəqliyyat vasitələrinə hücumu nəticəsində ölənlərin sayı artdı. Saratova PUA hücumu oldu, xəsarət alanlar var. Bütün Ukrayna ərazisində isə hava hücumu xəbərdarlığı elan edildi. 600-dən çox bal toplayan 2 nəfər ali təhsil müəssisəsinə niyə qəbul olmayıb? Səbəbini Məleykə Abbaszadə açıqladı. 16 yaşlı yeniyetmə ildırım vurması nəticəsində öldü. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ITV Xəbərin saat 18 buraxılışı ilə studiyada Aysel Məmmətlidir. Laçın şəhər günü ilə bağlı tədbir Laçında Həkəri çayının sahilində davam edir. Tədbirdə əyləncəli oyunlar, xalça kəsimi, poeziya saatı keçirilib. Şair və musiqiçilər çıxışlar ediblər. Laçın şəhəri günündə Türkiyə və Azərbaycan qardaşlığını simvolizə edən xalçanın kəsimi həyata keçirilib. Simvolik xalça Türkiyədə Topkapı Sarayının muzeyində nümayiş etdiriləcək. Biz Laçın şəhərini demək ki, ilkin təməlini yaratmışıq, yəni müasir bir şəhərə çevirə bilmişik. Bir ildən çox dövrdür, 2023-cü ilin 28 may tarixində Cənab Prezidentin iştirakı ilə ilk sakinlər köçürülüb, gətirildi özü şəxsən onlara günlərinə çərən verdi. Bu da onun göstəricisidir, doğrudan da biz bu istiqamətdə, yəni yenidən qurma və ərazilərin bərpası istiqamətində məqsədli irəli gedirik. Həmin dövrdən başlayaraq 2100-ə yaxın sakin köçürülüb, 700-ə yaxın tikili, yəni evlər bərpa olunub. Mən həmin Laçındayım, həmin Laçın şəhəri qeyd olunur. Doğrudan da sevincimin həddi hududu yoxdur. Çünki dağılmış, viran olmuş evlərimiz bərpa olunub. Yəni bütün dövlətlər Laçını tanıyıb. Yəni, Laçın əhalisi sevinclə qayıdır öz torpağına. Onun da biri mənim. Düzdür, kədərimiz var, amma sevincimiz ondan da çoxdur. Ona görə ki, erməni qəsbkarları gördü ki, Azərbaycan xalqı yaşayır, yaşadacaq. Mən özüm Laçında doğulmuşam 92-ci ildə. 40 günlük buradan qaçqın düşmüşük. Və ömür boyu biz inşallah Laçına qayıdarıq duası ilə yaşamışıq. Ən sonunda artıq biz Laçına qayıtmışıq. Burada yaşamaq, burada bayram keçirmək, qeyd elədiyim kimi, çox möhtəşəmdir. Tamamilə başqa hisslər yaşayır insan burada. Və öz evimdəyəm, öz vətənimdəyəm. Laçının hər gün bir kəndini, bir bölgəsini kəşf eləməyə çalışıram. Gördükcə daha çox vurulurum, daha çox sevirəm bulaqlarını, şəlalələrini, meşələrini, göllərini, isti suyunu və s. və ilə axırda. Hər gördüyün yerdə Laçına daha çox aşıq olur insan. Bildiyimiz kimi artıq ali təhsil müəssisələrinə qəbul imtahanlarının nəticələri elan edildi. Bununla bağlı bugün mətbuat konfransı keçirən Dövlət İmtahan Mərkəzinin İdarə Heyətinin sədri Mələkə Abbaszadə bildirib ki, ali təhsil müəssisələrinə qəbul planı 95,27% dolub. Onun sözlərinə görə 17 mindən çox məzun ali məktəblərə ərizə verməyib, 600-dən çox bal toplayan 2 nəfərsə ali təhsil müəssisələrinə qəbul olmayıb. Təfərrüatları Süleyman Həmidov danışacaq. Bu il keçirilən qəbul imtahanlarının nəticələrinə əsasən, ölkədəki ali təhsil müəssisələrinin qəbul planı 95,3% dolub. Bunu Dövlət İmtahan Mərkəzinin İdarə Heyətinin sədri Məleykə Abbaszadə universitetlərə qəbulun nəticələri ilə bağlı keçirdiyi brifingdə deyib. Bu il bizdə 55,656 nəfər, o cümlədən 7,287 subbakalavr ali təhsil müəssisəsinə qəbul olubdur. Müstəqillik dövründə bu rekord bir nəticədir. Qəbul olanların 28,539-u, o cümlədən 500,708 subbakalavr ödənişsiz əsaslarla təhsil alacaqlar. Çünki onlar dövlət sifarişli yerlərə qəbul olunublar. İlk dəfə qəbul aparılan universitetlərin qəbul planına gəlincə, Qarabağ Universitetinin plan yerləri 98,6%, Türkiyə-Azərbaycan Universitetinin plan yerləri 96,7%, İtaliya-Azərbaycan Universitetinin plan yerləri isə 95,5% dolub. DİM sədri ali təhsil müəssisələrinə ərizə verməyən məzunların sayına da diqqət çəkdi. Bizdə bu il bilirsiniz 101 mindən çox məzun var idi. Onlar hamısı
buraxılış imtihanı vermişdir. Amma ərizə verən abituriyent bizdə demək ərizə verən məzunun sayı isə bizdə 83 min idir. Demək təxminən o 7 min məzun ümumiyyətlə ali məktəbə ərizə verməmişdir. Bu il 600-dən çox bal toplayan 2 nəfər ali təhsil müəssisələrinə qəbul olmayıb. Həmin şəxslərdən biri birinci ixtisas qrupu üzrə yalnız ödənişsiz əsaslarla bir yer Bakı Ali Neft Məktəbini seçib və qəbul olmayıb. Digər şəxs isə üçüncü ixtisas qrupu üzrə sırf Bakı Dövlət Universitetinin hüquqşünaslıq ixtisasını ödənişsiz əsaslarla seçdiyindən o da imtahandan kəsilib. Ümumilikdə ötən ilə nisbətən bu il tələbi olanların və dövlət sifarişi əsasında qəbul olanların sayı ötən ilki göstəricidən çoxdur. Həmçinin ali təhsil müəssisələrinə qəbul olunan subbakalavrların sayı da artıb. Davam edirik. İsrail-Livan sərhədində gərgin vəziyyət davam edir. Hizbullah qruplaşmasının lideri Həsən Nəsrullah Təl-Əvivdən 1,5 kilometr uzaqlıqdakı hərbi kəşfiyyat bazasını hədəf aldıqlarını açıqlayıb. O, həmçinin İsrailin keçirdiyi hava əməliyyatlarında ölən qruplaşmanın yüksək rütbəli komandiri Fuad Şükrün qisası üçün gözlənilən əməliyyatın hələlik təxirə salındığını da deyib. Qeyd edib ki, hazırki məqamda cavab verməyə tələsmək uğursuz olardı. Nəsrullah cavab tədbirinin təxirə salınmasının digər səbəbinin Qəzzada atəşkəs danışıqlarına şans vermək olduğunu bildirib. Pakistanda silahlı şəxslər yolda onlarla nəqliyyat vasitəsinə hücum edib, azı 39 sərnişin həyatını itirib. Ehtimallara görə silahlıların sayı 40-a çatıb. Hücum nəticəsində yolda hərəkət dayanıb, bəzi nəqliyyat vasitələri yandırılıb. Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif hücumu pisliyi və ölənlərin yaxınlarına başsağlığı verib. Londonda isə çox mərtəbəli binada yanğın baş verib, hadisə zamanı aralarında uşaqların da olduğu 100-dən çox insan təxliyə edilib. 2 nəfər xəstəxanaya yerləşdirilib. Alovla mübarizəyə 200-dən çox yanğın söndürən cəlb edilib. Yanğının səbəbi hələlik məlum olmasa da binada bəzi təhlükəsizlik problemlərinin olduğu iddia edilir. ETV xəbərə baxırsınız. Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının rəhbəri dəyişib. Sahib Əlioğlu Məmmədov Konfederasiyanın bugün keçirilən növbədən kənar 7-ci qurultayında yekdilliklə Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasına yeni sədr seçilib. Qurultayda Konfederasiyanın əvvəlki rəhbəri Səttar Möhbalıyev sədr vəzifəsindən istifa verdiyini bəyan edib. Onun istifası səsə qoyulub və qurultay iştirakçıları tərəfindən qəbul edilib. Konfederasiya bugünədək hörmətli Səttar müəllim Mehbaliyevin rəhbərliyi ilə çox uğurlu fəaliyyət həyata keçirmiş, uğurlu layihələrə imza atmışdır. Mən fürsətdən istifadə edərək bir daha Səttar müəllimə təşəkkürümü bildirirəm. Konfederasiyanın kollektivinə təşəkkürümü bildirirəm. Üzv təşkilatın rəhbərlərinə və kollektivlərinə təşəkkür edirəm ki, Konfederasiyanın fəaliyyətində bütün qüvvələrini səfərbər edib, ölkəmizin qeyd etdiyim kimi siyasi, ictimai, iqtisadi inkişafında vacib rol oynamışdılar. Dünən avtomobil qəzasında həlak olan tarixçi alim, Bakı Dövlət Universitetinin professoru Milli Məclisə seçkilərdə deputatlığa namizəd Nəsiman Yaqublu bugün Zabrat qəbirstanlığında dəfn edilib. Mərasimdə alimin yaxınları, ziyalılar, ictimaiyyət və media nümayəndələri iştirak ediblər. Mərhum professor Nəsiman Yaqublu Zəngilan Qubadlı dairəsindən deputatlığa namizəd idi. Faciə hadisə isə Zəngilandan seçicilərlə görüşdən qayıdarkən Cəbrayıl rayonu ərazisində baş verib. Ağır vəziyyətdə xəstəxanaya çatdırılsa da, həkimlər səylərinə baxmayaraq onun həyatını xilas eləmək mümkün olmayıb. Yalnız həmkar deyil, Nəsiman müəllim həm də mənim müəllimim olub, mənə dərs deyib. Və ümumiyyətlə Nəsiman müəllim, mən belə deyərdim, yeni nəsil Azərbaycan jurnalistlərinin yetişməyində kifayət qədər əhəmiyyətli rol oynamış bir müəllimimiz, ustadımız olub. Nəsiman müəllim həm də yaxşı bir araşdırmaçı idi, alim idi. Bilirsiniz ki, Cümhuriyyət dövrü mətbuatını araşdırırdı. Eyni zamanda Məhəmməd Əmir Rəsulzadə irsinin tədqiqatçısı idi. Mühacirət dövrü, Məhəmməd Əmir Rəsulzadə mühacirət dövrünü xüsusi ilə geniş şəkildə araşdırmışdı. Biz Nəsiman müəllimdən kitablar işləyirdi bir yerdə. Bir ay, maksimum iki ay sonra bir kitab da çıxarasıydıq. Yəni onun üzərində iş gedirdi, gərgin iş gedirdi. Həm də indi deputatlığa namizədliyim vermiş. Türkiyədən də yeni qayıtmışdı, arxivlərdə orada işləyirdi. Yəni, Nəsiman müəllimin boş vaxtı yox idi. Nəsiman müəllimin itkisi böyük bir itkidir.
Şəmkirdə 16 yaşlı oğlanı ildırım vuraraq öldürüb, hadisə Ələsgərli kəndində yeniyetmə heyvan otararkən baş verib. Ailənin tək oğlan övladı olan Elmar Qarayev 9-cu sinif şagirdiydi. Xatırladaq ki, bu il Şəmkirdə 4 ildırım vurma hadisəsi baş verib və onların hamısı ölümlə nəticələnib. Göy guruldayanda getdim qabağına. Getdim, gördüm, qoyuna çatırdım, gördüm yıxılıbdı. Nəsə duyurdum, gördüm heç nə yoxdur da. Əynimdə bir qurtqa var idi, altına saldım ki, əkə nəsə olardı, yer sudur. Əlim ürəyinə vurdum, qolumdan tutdum, gördüm, yox, vurmur. Təcəy keçinirdi. Sabirabadda isə 17 yaşlı yeniyetmə su kanalında çimərkən boğulub. Əraziyə Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri cəlb olunublar. Hazırda ərazidə axtarışlar davam etdirilir. 3 nəfər gəliblər bura, 2 qardaş, bir də sinif yoldaşı. Düşüblər oradan çimməyə, çimərkən böyük qardaşı boğulub. 200 metrə su ilə gəlib, ondan sonra tapılmayıb. Nərimanovda isə 5 mərtəbəli yaşayış binasında yanğın baş verib. Yanğın binanın 2-ci mərtəbəsində qeydə alınıb. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri dərhal əraziyə cəlb olunub. Yanğın genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Qeyd elə ki, hadisə ilə əlaqədar olaraq metronun Nərimanov stansiyası istiqamətində yolda tətbiq edilən məhdudiyyət aradan qaldırılıb. Nərimanov rayonu Fətəli Xanxoski küçəsində yaşayış binaların birində yanğın baş verib. Yanğın 5 mərtəbəli binanın 2-ci mərtəbəsində başlayıb. Mən oturmuşdum orada çayxanada, gördüm arvad qışqırır 5-ci mərtəbədən. Qışqırığa gəldim ki, pajarını gəlib, aləm də bir-birinə tüstüdür, çıxa bilmir. Çıxartdılar da orada müəyyən insanlar çıxdı yuxarı, o xəstə uşağı biz onunla çıxartdılar. Və sonda 2-ci Dünya Müharibəsi veteranı Manet Bailey 102 yaşının paraşütlə tullanaraq qeyd edib. Ad gününü qeyri-adi üsulla qeyd etməklə yanaşı, o Birləşmiş Krallığın ən yaşlı paraşütçüsü olub. Bailey'nin sözlərinə görə bu qorxulu olub, lakin belə bir addım atmaqla digər yaşlıları da ruhlandırmaq istəyib. Cəsarəti sayəsində 2-ci Dünya Müharibəsinin veteranı 3 xeyriyyə təşkilatı üçün pul toplaya bilib. Manet Bailey'dən əvvəl Birləşmiş Krallığın ən yaşlı paraşütçüsü titulu 101 yaşlı Verdun Heysə məxsus olub. Belə hörmətli tamaşaçılar, ITV Xəbər komandasından bu saata çatdıracağımız ən son informasiyalar bunlar idi. Sağ olun, salamat qalın.